Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün noyabr ayının 8-i 2024-cü il. Buyurun baxın, 3-cü qarına. Bax belə. Dişi balalı. Biri nə satılır? Südü səhər axşam mal sahibinin dediyinə görə 8 litr. Qiyməti 2300 manata deyilir. Real alan olsa qiymətlə razılaşma yeri var. Bax belə. Simental yanında bir dənə dişi balası var gördüyünüz kimi. Sakit quzu kimi bir maldır. Buyurun baxın, real alıcılar əlaqə saxlasın. Ünvan Cəlləbat rayonu əziz qardaşlar. Buyurun bax. Qiymət 2300 manat. Real alıcılara qiymət indirim olacaq. Buyurun baxın, real alıcılar əlaqə saxlasın. Gəlsin, getsin, baxsın, alsın. Mal da bax belə göz qabağında. Kimin xoş gəlsə buyursun real alıcılar əlaqə saxlasın. Qiymət maraqlananlar üçün qiymət demişəm. Almaq istəyənlər əlaqə saxlasın. Ünvan Cəlləbat rayonu. Buyurun bax.